İkinci Qarabağ müharibəsi zamanı Ermənistanın Fövqəladə Hallar Nazirliyi humanitar yardım adı ilə Ermənistana qanunsuz silahların daşınmasını həyata keçirdi. İstər Gəncəyə, istərsə də Bərdəyə atılan raketlər ermənilərin müharibə vaxtı qadağan olunmuş silahlardan istifadəsini sübut etdi. Sonuncu dəfə Şuşadan İskəndər M raketinin qalıqlarının tapılması isə diqqətləri yenidən bu məsələyə yönəltdi. Görəsən Ermənistana qanunsuz silahları kimlər daşıyır? Biz dəqiq bilirik ki, bir erməni silah alverçisi David Galusyan Rusiyada oturub, Rusiya hərbi zavodlarından qanunsuz yollarla silahları alıb, sərnişin təyyarələri ilə göndərib. O silahların pulunu Rusiyada fəaliyyət göstərən erməni oliqarxlara ödəyib. Obramyan Karapetyan. Bu cinayətdir. Rusiyalı ekspertin dilə gətirdiyi bu faktları Azərbaycan 44 günlük vətən müharibəsi vaxtı qeydə alıb və məsələ ilə bağlı Beynəlxalq Aviasiya Təşkilatına məktublar da göndərib. Lakin təəssüflər olsun ki, həqiqətə kör qalan adiyyatı təşkilatlar suallara bugünədək cavab verməyiblər. Reallıq isə göz önündədir. Hərbi qənimətlər parkındakı təqdim edilən nümunələr bütöv mənzərəni göstərir. Mütləq şəkildə bu silahı alveri ilə məşğul olanlar da, bu kontrabanda ilə məşğul olanlar da hüquq qarşısında cavab verməlidirlər. Əgər bu baş verərsə, o zaman biz kimin doğrudan da haqqın ədalətin, kimin isə şərin böhtanın yanında olmasını görmüş olacaq. Bəs görürsən, beynəlxalq konvensiyalar mülki təyyarələrlə hərbi sursatların daşınması barədə nə deyir? 1944 tarixli Çikaqo konvensiyasının 3 bis və 4-cü maddələrinə görə konvensiya üzvü dövlətlər onların ərazisində fəaliyyət göstərən mülki təyyarələrin hərbi məqsədlə istifadə olunmaması ilə bağlı nəzarət öhdəliyi daşıyır. Dünya təcrübəsində silahlanma indeksi hərbi xərclərin ümumi daxili məhsula nisbətinə əsasən hesablanır. Bonn Beynəlxalq Konversiya Mərkəzinin hesabatına görə Ermənistanın hərbi xərcləri ümumi daxili məhsulun 6,14%-nə bərabərdir. Eyni zamanda dünyada silahlanma sıralamasında birinci yerdə dayanan İsrailin hərbi xərcləri ümumi daxili məhsulun 4,13%-ni təşkil edir. Bu da Ermənistanın beynəlxalq hüququ pozduğuna dair növbəti sübutlardan biridir. Ürfan Məmmədli, ITV Xəbər.